13 yanvar saat 13:00-a olan məlumata əsasən küləyin maksimal sürəti Bakıda və Abşeron yarımadasında 32 metr saniyədək, Naftalanda 26, Göranboyda 23, Mingəçevirdə 21, Bərdə, Ağdam, Tərtər və Şəkidə 15-18 metr saniyədək güclənib. Neft daşları stansiyasının məlumatına əsasən dalğanın hündürlüyü 4 metr olub. Şahbuzda, Daşkəsəndə, Kəlbəcər, Şuşa, Laçın, Xankəndi, Quba, Qusar, Qobustan, yəni bu ərazilərdə qar yağıb. Respublikanın digər bölgələrində isə yağış yağıbdır və havanın temperaturu Bakıda və Abşeron yarımadasında və Naxçıvan Muxtar Respublikasında 4 dərəcəyə dək isti, Aran rayonlarında 7 dərəcəyə dək isti, dağlıq ərazilərdə 4 dərəcəyə dək şaxta, yüksək dağlıq ərazilərdə isə 12 dərəcəyə dək şaxta olub.